Bu ailənin vəziyyəti nədir? Bunlar çox uşaqlı ailədirlər. Balaca uşaq da demək süd lazımdır ona. Ana da deyəsən süddən kəsilib, sütü yoxdur. Bunlar demək əziyyət çəkirlər, ev şəraitləri də belə dair, indi kişi qazanır, gətirir. Sadəcə harda işləyirsən sən? Səhətimlə bu səhətinə bağlı, canın ağrıyır. Bu dördüş, bax yenə deyən dayı, la pis adamım. Yox, həyət bazıda... Bax, deyirəm, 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 desəm öldürərlər, deməsəm ölləm. Bir şey var, İndi gənə de, həyət bazıda... Ara, canın sağ döyür. Bir yarım can. Halın yox. İşləyə bilmirsən. Şəraitim şey, ay bala, dünya gözəllədi, mənim sözüm yox. Bəh, indi nə qaraq? Allah saxlasın. Ya bunu sənin iki yolun var, ya pa hökumətə verməsən. Ya da indi mən bilmirəm, mən nətər eləyək bəs. Qız da işləmir yoldaşında. Bəs Allahdan buyruq, ağzıma buyruq. Nətər yaxşı. Əgiz və Ramazan bəyində nə yaşayır? Özüm mən yetdik, qazanıram indi. Azdan köşdən. Uşaqları belə daha üstündən çıxardıraq. Ancaq indi bu uşaq sütəmir. Sütəmir, hə. Bizim imkanımız yoxdur ki. Azdan köşdən qazanıram. Bu uşaqlar oxumalıdır, bu uşaqlar yeməlidir, bu uşaqlar geyinməlidir, Azərbaycan gələcəyidir. Mən azdan köşdən qazanıram. Bir uşağı bir yana çıxartmaq lazımdır. Aparcanmırsan indi, məsələn, biri də dünyaya gəlib. Bax, buna indi baxmaq. Deyir, söz vermişəm ki, biri də gələcək. Planınızda yenə var. Yaxşı, gəlsin, mənim sözüm ondur. Oğlan axtarırlar. Yox, yox, elə ikindən yox, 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 deyəndə dördü var axırda. Onu bilmək olmur ki, Allah verdi. Yəqin oğlan övladı istəyib, ona görə bu qızlar. Oğlan istəyirdi. Uşaqların arzusu. Uşaqlar nə bilir, oğlan nədir, qız nədir? Uşaqların arzusudur, oğlan, qardaşlar. Yox, yox, uşaqların arzusu dedi ki, ana idarə edir bu ailəni. Mənə baxı, bəlkə səndə 8-ci uşaq oğlan olacaq, elə... Oldu da həyatdır, nə bilim, belə qismət oldu, Allahın... Haçan gəldi, gəldi oğlan, hə? Xeyr, Allahın payıdır, oldu 4 dənə bəs. Mən deyirəm, nə gözəl uşaqlardır, Allah verir, Allaha qurban olun, biz demirik onun üçün. Amma ki, ailə planlaşdırma deyilən bir şey var. İnsanlar yavruğanına görə ayağını uzatmalıdırlar. Bu uşağa baxmaq çətindir. İndi bax, bu südə mən uşağın süd yoxdur. Uşaq deyil, acdır. Biz də laf tutaq ki, mən sənə çıxartdım, 200-300 manat verdim. Bundan sən bir ay süd verdin, şey, bəs sonra... Sonra nə olacaq? İndi bizdən istədiyiniz nədir? Bizdən istədiyimiz budur ki... Yaxın tut mikrofonu. İstədiyimiz. Hə. Köməkli xalqıma deyim, müraciət eləyirəm. Hə. Bizi bir... İnək almağa köməkli eləsinlər ki, bu uşağa sağa qon sütünü verək. Qardaş, bu yazıq xalq, qurban olmayı xalqıma. Elə, elə, şəfqət, demə, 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 süd verən inək istəyir. Bəli, bir başqa heç bir şey istəmirəm. Dəhşətdir, dəhşət. Nə bilim, özüm... Bir də inək alıb versinlər. Mən onu istəyirəm, başqa heç bir şey istəmirəm. Mənə baxın, inək neçə olur? İnək neçə, yazıqlar. Kimdə 10 dənə inək var, benim başqasına olar. O deyil, yəni uşaq ancaq süddən qidalanmıyor. 2000-də inəyə maşın qiymətlədir inəyə, 2000-dədir. Siz nə danışırsınız, 2000-də inəyə ola? Neçəyədir? Ha? İnəyə neçəyədir kəndinizdə südəmə? 1000 manat azadə var belə. 1000 manat ala bilərsin, daha gedib acından ölən sümürlər çıxmış alın. Elə ala bilərəm, daha eləsin. 1000 manata da. 1200 manat, belədir. Bu uşaq ancaq... Üzr istəyirəm, bu uşaq ancaq südlə yaşayır da. Bəs nə olacaq sonra? Həyət bizim çoxlamız da var, eləyirik. Balasız adı olar da yəqin elə bir şey ki. Yəni bir dənə inək almağa gücümüz çatmır ki, bu uşağa qoşmaq... Ay qardaş, bu uşaqdan başqa 3 dənə də uşaq var. Onlar yeməlidir, bir dəqiqə yeməlidir, içməlidir, qeyməlidir. Tez südlə yaşayırlar. Qazından, südündən yeyəcəklər. Mən bir söz deyim, o kişi işləyən kişi deyil, işləməyəcə Neçə aylı uşaqdır? O, indi uşaqlar ac qalsın ki, o uşaq döyəcək, sən işləyəcəksin. Yox, məni qınamayın, mən qurban olum. Belə deyir Elgiz, məni qınamayın. Uşaqlar da nə yaxşıdır? Əgər ata baxmalıdır, ana baxmalıdır, bu uşaqları saxlaya bilirlərsə, dünyaya gətirməlidir. Mən də istəyirəm, bu qızlar qəşən giyinsin, qəşən yesin, o bilsələr kim olsun. Ata işləmir, işləməyəcək o ata. Bax, inəyi adı söyləyəm. Ata xəstədir, xəstə ata, neyə bilir? Olub da, nə qarıq? Olub da, yetər eləyək, da qınadıb da. İnsanlar var, milyonlar da bir tikədən ötürür. Mən başa düşürəm, tiküyüz var da, Allah taala verib tikəni. Görürsünüz, hələ özlərin təmizə çağırır. Şəfqə xanım, siz onu deminin. Düz danışmırsan. Siz onu deminin, siz onu deyin ki. Bir dəqiqə, evdə oturmursan, o da evdə oturur. Bir dəqiqə sən. Siz bilmirsiniz, bizim həyatımız... Ver mikrofonu, kişi çıxış edir. Ver mikrofonu ona, buyurun, necə? Bizim həyatımız iridir, biz həməşə badımcan əkirdik. Bu son illərdə badımcan əkini yandı, kül oldu, xəstəlik gətirdi.
biz ondan sonra əkin əkə bilmədik. Verdik şiş burun karalök var ona ağaca. O ağaç da ildə bir dəfə gətirər. Mən qəddaram da, mən qəddaram. Yox, İraq olsun, biz elə demirik. Ata, mən razı deyiləm. Belə uşaqlar dünyaya gəlsin, belə əziyyət çəksin. Əziyyət çəkməsin uşaqlar. Qulaq az, 500 manat mən verirəm. Nə qədər versən ilkin? Hə? Arxası da sən verirsən. 500, 500 üstünə. Neçəyə dedin inə? 1200. Alqışlayaq ilkini bizi daxilindəsin. Sən həm gözəl həkimsən, həm gözəl insansan. Sən çox dəyərli insansan. Allah səni var eləsin. Çox sağ ol. Çox sağ ol.